Türkiye'de baş veren 223 yangından 217'si nəzarət altına alınıb. Azərbaycandan yolu düşmüş yangın söndürən qüvvələrinin 4-cü qrupu artıq Türkiyədədir. Türkiyə Ezamoğlu'nun əməkdaşımız Leyla Abbasova xəbər verir. Türkiye'de meşe yangınları devam edir. 28 iyuldan indiyədək 46 vilayette baş veren 223 yangından 217'si artık nezaret altına alınıb. Yangınların söndürülmesinde 18 amfibiya təyyarəsi, 57 helikopter, 9 pilotsuz uçan aparat, 850 yangın söndürən maşın, 150 iş maşını ve 5250 nəfərdən ibarət canlı qüvvə iştirak edir. Biz indi Sazak bölgəsindeydik, orada ormanda. Yangın çıxdı. Bu bölgədə birinci dəfədir yangın çıxır, yoxsa bundan önce olub yanıb buralar? Bizim bildiğimiz, biz bu bölgede biz de ilk defa çalışıyoruz. Daha önce işte dün Muğla Yumaklı mevkiinde çalıştık. Bugün buradaki yangının artması ve çoğalması nedeniyle buradaki ekiplere destek olmak için geldik.